Hansı cümlədə sifət ismə aid şəkilçi qəbul etmədən isimləşib? Bədbin hər kəsi özü kimi sanar. Burada bədbin sözü sifətdir və cümlədə kim sualına cavab verir, mübtəda rolunda çıxış edir. Deməli, düzgün cavabımız elə budur. Pisə sahib olmaqdansa yaxşını gözləmək lazımdır. Burada da pis və yaxşı isimləşsə də ismə məxsus hal şəkilçilərini qəbul edib. Bizə isə şərtlər deyir ki, şəkilçi qəbul etmədən. Birincilər hər zaman öndə olmaq istəyirlər. Burada sifət yoxdur. Siz kiçik yardımı da heç vaxt unutmayın. Burada kiçik sözü var, amma isimləşməyib, elə öz sualına cavab verir. Yersiz zarafatlar kədərli sonluqla bitir. Burada yersiz və kədərli sözləri sifətdir, lakin isimləşməyiblər. Tamah və hərislik başlayan vaxt saf duyğular sona çatar. Cümləsindəki hansı sözün sinonimi düzgün verilməyib? Tamah, nəfs doğrudur. Vaxt, zaman doğrudur. Saf, təmiz, duyğular, hisslər doğrudur. Cavabımız düşkünlük olur. Düşkünlük sözünün mənası hərisliklə uyğun gəlmir. Hərislik acgözlülük deməkdir. Fərqləndirilmiş hansı sözlərin sonuncu samiti kontekstdə cingiltili tələffüz olunur? Qaymaq sözündən sonra sait gəldiyi üçün qığı əvəzləməsi baş verir. Birinci seçirik. Çörəkdən sonra sait gəldiyi üçün köyü əvəzləməsi baş verir. İkinci seçirik. Bəzək də həmçinin onun kimi köyü əvəzləməsi baş verəcək. Əmlak alınma sözü olduğu üçün burada sondakı samit dəyişmir. Sonrak sözündən sonra samit gəldiyi üçün qı əvəzləməsi baş verir. Cavabımız olur 1, 2, 4. Hansı cümlələrin tərkibindəki sözlər yerinə görə eyni nitq hissəsinə aiddir? Birinci çox, ikinci azdır. Burada sözlərin hər biri saydır. Biri seçirik. Yorulanda dincəlməyi unutmayın. Burada da sözlərin hər biri feildir. Yorulanda feili bağlama, dincəlmək məstər, unutmayın isə təsriflənən feildir. Tənbəl insan şeytanın oyuncağıdır. Burada tənbəl sifətdir, digərləri isə isimdir. Ona görə bunu çıxırıq. Siz necəsiz? Burada hər ikisi əvəzli idi. Biri şəxs, biri sual əvəzli idi. Sevginin gücü dağları yarar. Burada yarmaq feildir, digərləri hər biri isimdir. Çıxırıq. Cavabımız 1, 2, 4 olacaq. Hansı cümlədə zərfin mənaca bütün növlərinə aid nümunə var? Burada arabir güclü külələr əsir. Burada iki zərfimiz var. Yer zərfi, bir də zaman zərfi. Dünən orada həvəslə xeyli çalışdıq. Dünən zaman zərfi, orada yer zərfi, həvəslə tərzi hərəkət, xeyli isə miqdar zərfidir və cavabımız bu variantdır. Yenə də birlikdə çoxlu kitab oxuduq. Yenə zaman, birlikdə tərs, çoxlu kitab, burada çoxlu kitab sözünə aiddir, saydı. Məktəbdə dünənki oyun da çox maraqlı keçdi. Burada ümumiyyətlə zərfdən istifadə olunmayıb. Qaydanda burada bir qədər sürətlə çalışarsınız. Burada yer zərfi, sürətlə tərz hərəkət zərfidir. Bu variantı da çıxırıq. Altından xətt çəkilən sözlər əsasında uyğunluğu müəyyən edin. Bu dünyada hər pislik cəhalətdən yaranar, müəllimlikdən şərəfli peşə tanımıram. Əşyanın keyfiyyətini bildirir. Sifəti əvəz edib. Sifəti əvəz edib birə aiddir, çünki hər təyini əvəzlidir. Şərəfli keyfiyyət bildirir, ikiyə aiddir. Adlı xalda olan isimdən əvvəl işlənib. Bu dünyada hər pislik cəhalətdən yaranar. Burada pislik, bəli, adlı xaldadır, isimdir. Deməli, S gedir birə. Peşə tanımıram, peşənlik tanımıram. Bu isə qeyri-müəyyən təsirli haldadır. Adi dərəcədə olan sifətdir. Şərəfli sözü adi dərəcədə olan sifətdir. İkiyə gedir. İşarə əvəzlidir. Heç biri işarə əvəzli deyil. Hər təyin əvəzlidir. Birə B, C, ikiyə isə olacaq A və D. Hansı cümlədə zərf işlənməyib? İrəli yer zərfidir. Ora, geri yer zərfidir. Dünən zaman zərfidir. Cavabımız məhz bu variant olacaq. Hansı söz nöqtələrin yerinə yazılsa məcazi mənada işlənər? Dağın ətəyi məcazi mənalı ifadə olacaq. Dağ yolu, qarı, zirvəsi, arxası həqiqi mənadadır. Təəssüflə sözünün fonetik təhlilinə aiddir. Burada ənin biri düşür, digəri uzanır. Təəssüf, nən. Lə, nən kimi deyilir. Səs düşümü baş verir, bəli. Hərflə səsin sayı bərabərdir, bəli. Çünki burada ənin biri düşsə də n samiti əlavə olunur.
Kar samitlərdən biri tələffüz edilmir, bu yanlışdır. Yalnız bir məqamda qarşılığı olmayan samit işlənir. Xeyr, burada iki dənə N hərfi L səsi iştirak edir ki, onların hər ikisinin qarşılığı yoxdur. Cavabımız 1 və 2 olacaq. Ahəng qanuna tabe olmayan sözlər bilirik ki, ahəng qanunu sözdə qalın və ya incə sahitlərin bir-birini izləməsi deyilir. Tabe olmayan sözlərimiz isə olacaq 1, 4, 5. Altıda xətt çəkilmiş cümlədəki məcazi mənalı ifadənin həqiqi mənalı qarşılığı hansı cümlənin tərkibindədir? Gecə tibb bacısının evində hamı yuxuya getmişdi. Burada məcazi ifadə yuxuya getməkdir və mənası yatmaq deməkdir. Cavabımız da bu olacaq. Körpə vaxtında yatdı. Mətnə aid hekayə xəritəsində yol verilmiş səhvləri müəyyən edin. Hadisə, xəstəliyə səbəb olan qəza. Mətndə heç bir qəzadan söz getmir. Bir yanlışdır. Obrazlarımız baş həkim yox. Burada sadəcə həkimin adı çəkilir. Yəni baş həkim olduğu vurğulanmır. Ona görə 2 yanlışdır. 3 doğrudur. Xəstə mətndə var idi. Məkan xəstəxana, xəstənin evi. Xəstəxanadan söhbət gedir. Tibb bacısı ilə baş verən hadisə, tibb bacısının palatada olması xəstəxanadadır, amma xəstənin evi yox idi. Tibb bacısının evi idi ki, mətnin sonunda görürük ki, yanğın baş verir və cavabımız olacaq 1, 2, bir də 5. Mətn kimin dilindən təqdim olunur? Mətnimiz müəllifin dilindən təqdim olunur. Mətə nəzər salsaq, hər hansı bir obrazın nitqi olduğunu biz mətndə görmürük. Klasterdəki nöqtələrin yerinə uyğun ifadələrin yazıldığı bəndi müəyyən edin. Çalışdığım müəssisədə hələ çoxillik təcrübəyə malik deyil. Söhbət gedir tibb bacısından. Çünki mətndə bu hissədə yazıb ki, yenicə işləməyə başlayan gənc tibb bacısı. Deməli, tibb bacısı olan variantı seçirik və gənc idi, davranışlarında səmimidir. Cavabımız da elə məhz bu variant olacaq. Mətndə problemlərlə üzləşənlər sırasında verilə bilməz. Xəstənin dostu restoranda oturub yemək yerdə heç bir problemi yox idi. Afisiantın da elə bir problemi biz mətndə görmürük. Sadəcə xəstənin dostu sevindiyi üçün ona bəxşiş verir. Tibb bacısının problemi mətnin sonunda evində yanğın baş verir. Bunu problem kimi götürə bilərik. Uşağın problemi o idi ki, burada yazmışdı ki, o 1-2 gün idi ki, artıq dilinə bir şey dəymirdi. Xəstənin problemi isə o idi ki, xəstə üzgün idi. Tibb bacısı onu görəndə üzgün görünürdü. Həm də xəstə idi. Tibb bacısı onun nəbzini yoxlayır, təzyiqini ölçür. Deməli, düzgün cavabımız olacaq 1 və 2. Çərçivə daxilində sözə əsasən müəyyən edin. Çərçivə daxilindəki sözümüz təşəkkür sözüdür. Təşəkkür sözünün qarşılığı minnətdarlıqdır. Yəni 2-ni seçirik. İfadə etdiyi məna isə edilən yaxşılığa görə razılıq. Cavabımız da olacaq 2 və 3. Mətnə görə restoranda nahar edən şəxsin müxtəlif zamanlarda olsa da birbaşa ünsiyyətdə olduğu insanlardan deyil. Nahar edən şəxs xəstənin dostu idi. Deməli, xəstə ilə ünsiyyətdə olmuş olur. Həmçinin afisianta bəxşiş verir, afisiantla ünsiyyət qurmuş olur. Amma tibb bacısı və həkimi birbaşa tanımır və onlarla ünsiyyət qurmur. Cavabımız olur 3 və 4. Xüsusilə verilmiş abzasda, çünki tibb bacısı çox gözəl bilirdi ki, insanlar kimi heyvanların da qayğıya ehtiyacı var cümləsini hansı sözlə başlayan cümlədən sonra artırmaq olar? Deməli, mətnin bu hissəsində biz görürük ki, yazır ki, uşaq sevinir, küçüyü qucağına alıb evlərinə gətirir, qonşuluqda yaşayan həmin tibb bacısına verir. Soyuqdan qurtulduğu üçün küçük çox xoşbəxt idi. Səbəbini də ardıca yazıb ki, axı tibb bacısı ona qayğı göstərir, vaxtında yemək verirdi və bizə verilən cümlədə bundan sonraya artırıla bilər. Çünki tibb bacısı ona niyə qayğı göstərir, yemək verirdi? Onun da səbəbi odur ki, çünki tibb bacısı çox gözəl bilirdi ki, heyvanların da qayğıya ehtiyacları var. Yəni burada ardıcıllıq bu şəkildə verir. Küçük xoşbəxt olur, səbəbi odur ki, ona qayğı göstərilir. Qayğı göstərməsinin də səbəbi ondan sonra verilməlidir və cavabımız da axı ilə başlayan variant olacaq.
Mətnə əsasən uyğun fikri seçin və seçiminizi əsaslandırın. Mətndəki əsas fikrə uyğun deyil. Yaxşılıq edən yaxşılıq tapar. Birinci fikir mətnin məzmununa uyğun gəlir. Çünki burada bir insanın digərinə yaxşılıq etməsini və bu yaxşılığın zəncirvari davam etməsini görürük. Yamanlığa yaxşılıq ər kişinin işidir. Cavabımız bu olacaq. Bu fikir mətnə uyğun deyil. Çünki mətndə biz yamanlıqla qarşılaşmırıq. Yamanlığa yaxşılıq ər kişinin işidir. O deməkdir ki, kimsə sənə pislik edirsə, sən bunun qarşılığında yaxşılıq edirsənsə, ər adamsan, yəni ər igid deməkdir. Amma mətndə hər hansı bir yamanlıqdan söhbət getmir. Bütün hadisələr yaxşılıq idi, zəncirvari davam edirdi. Mətndəki yaxşılıq zəncirinin başlamasına və davam etməsinə səbəb olan insanlıq xüsusiyyətləri müəyyən edin. Biz buradakı insanlarda ən başlıca mərhəmət hissini görürük. Daha sonra humanistlik, yəni insansevərlik görürük, humanistlik. Daha sonra xeyirxah insanlar idi. Hər biri xeyirxahlıq eləyir. Xeyirxahlıq görürük, sevgini görürük bu insanlarda və sair kimi müsbət xüsusiyyətləri qeyd edə bilərik. Üzərində hansı rəqəm yazılmış sözlər yerinə görə bir-birini əvəz edə bilər? Mətndəki sözlər, birinci sözümüz dalğa, ikinci fərziyyə, üçüncü eksperiment, dördüncü təcrübə, beşinci cərəyandır və düzgün cavabımız eksperiment və təcrübədir. Bu iki söz bir-birini əvəz edə bilər. Mətnə əsasən dənizdə dalğa olmasa nə mümkün olmaz? Mətndə qeyd olunur ki, dalğalar əksər balıq qulaqlarını sahilə atırlar. Deməli, balıq qulaqları sahilə dalğanın vasitəsilə gəlmiş olur. Ona görə də düzgün cavabımız olacaq balıq qulağının sahilə atılması. Üçüncü və dördüncü abzaslarda ifadə olunan fikirlərdən bu nəticəni çıxarmaq olar. Biz üçüncü, dördüncü abzasda görürük ki, balıq qulağından gələn səsin mənbəyi araşdırılır və müxtəlif fərziyyələr irəli sürülür. Bir neçə fərziyyə var. Birinci fərziyyədə qeyd olunur ki, dənizin yox, başımızdakı damarların səsidir, lakin bu təcrübə yanlış olur. Daha sonra ikinci fərziyyəyə görə isə qeyd olunur ki, orada içinə dolan hava cərəyanı var ki, bunun vasitəsilə, yəni ətrafdakı səsləri balıq qulağı əks etdirir və dördüncü abzası da bunun haqqında söhbət gedir. Biz iki abzası ümumiləşdirsək, buradan bu fikri çıxara bilərik ki, balıq qulağı ilə bağlı fərziyyələrin sayı birdən çoxdur. Digər variantdakı fikirlər isə həmin abzaslarda əks olunmayıb. Misal üçün, mollyuskun boynuzcuğu olur, bu yox idi orada. Kimyəvi tərkibindən danışmır. Deyir, balıq qulağından gələn səsin mənbəyi müəyyən olunmayıb, amma bir neçə fərziyyələr irəli sürülür. Axırda bir fikrin üstünə dayanırlar. Balıq qulağı əslində balıqların qulağından ibarət deyil. Belə bir fikirdə həmin abzaslarda yox idi. Mətnə görə balıq qulağı toplamaq üçün daha əlverişli məkan təbii ki, dənizlərin sahilidir. Çünki dalğa vasitəsilə balıq qulaqlar sahilə atılır, insanlar sahildən balıq qulaqlarını əldə edirlər. Klasteri tamamlaya bilməyən fikirlər tələb olunur. Balıq qulağı canlı varlıqdır, bu yanlışdır. Balıq qulağı yox, onun içərisində yaşayan mollyusklar canlı varlıqdır. Ərzaq kimi istifadə olunması da mətndə qeyd olunmamışdır. Tərkibində əhəng daşı var, bu doğrudur. Dəniz sahillərində üzə çıxır, bu da mətndə qeyd olunmuşdur. Əhəng daşını məhz bu hissədə görürük. Burada yazıb ki, əhəng daşından ibarətdir. Dəniz sahilində olmasını isə mətn ilə birinci abzasından görürük. Ona görə də cavabımız olacaq 1 və 2. Mətnə görə hansı fikir doğrudur? İdmançı balıq qulağı ilə bağlı sınaqda iştirak edib. Bu doğru fikirdir. Çünki orada qan dövranımızın səsini eşidildiyini irəli sürürlər və bu hissədə biz görürük ki, idmançı daha güclü səs eşitməlidir, amma təcrübə edib görürlər ki, heç bir fərq yoxdur. Daha sonra davamlı hərəkət zamanı idmançının da qan dövranı sürətlənir. Bu doğru fikirdir. Elə məhz ona görə idmançını sınağa çəkirlər. Burada qeyd olunur ki, əgər madam ki, başımızdakı qan damarlarının
axan qanın səsidir. Bu zaman davamlı hərəkət zamanı insanın qan dövranı sürətlənir. Ona görə də idmançını sınağa çəkirlər. Çünki onda hərəkətdə olduğu üçün qan dövranı daha sürətli olmalı idi və daha şiddətli səs eşidilməli idi. Deməli, iki də doğru fikirdir. Balıq qulağı insanların qan dövranına təsir edir. Xeyr, təsir etdiyi deyilmir. Sadəcə olaraq balıq qulağından gələn səsin insanın qan dövranının səsinin ola biləcəyi irəli sürülür. Üç yanlışdır. Ən güclü səsləri ancaq idmançıların eşidilir. Belə bir fikir mətndə yox idi. Sadəcə adi insanla nisbətən hərəkətdə, daha çox hərəkətdə olan insanı müqayisə etməyə çalışırlar və ona görə idmançını seçirlər. Dənizin də səsi var. Bəli, mətnin birinci abzasında deyilir ki, biz balıq qulağını qulağımıza tutan dənizin səsini eşidə bilirik. Bu da bir fərziyyə idi təbii ki. Deməli, dənizin səsi də var. Cavabımız da olacaq 1, 2 və 5. Tünd qara şriflə verilmiş cümlə ilə bağlı hansı fikir doğrudur? Mətndə tünd qara şriflə verilmiş cümləmiz budur ki, bundan başqa moleküllər soyuğa necə dözürlər? Əslində bu mətndə moleküllərdən danışılmır. Burada sadəcə qeyd olunur ki, balıq qulağı molekülün yuvasıdır. Qalan hissələrin hər biri balıq qulağı və ondan gələn səsin araşdırılması ilə bağlıdır. Ona görə də məhz həmin sualı mətnin məzmununa e, uyğunsuzluğunu görürük. Düzgün cavabımız da bu olacaq ki, tərkib hissələri arasında əlaqəni pozur. Yəni, nə o sualın biz açıqlamasını görmürük, nə də o sual mətnin məzmununa uyğun deyildi. Sırf mollyusklara aid bir sual idi. Məsəl üçün, digər abzaslarda bu suala aydınlıq gətirilir, xeyr, gətirilmir. Konkret məlumat da bildirilmir. Sual verir ki, soyuğa necə dözürlər. E, Birinci abzasda verilsə əlaqə pozulmaz. Pozular. Çünki birinci abzasda mollyusklardan danışılmır. Balıq qulağının insanlarda yaratdığı təəssüratlardan danışılır. Tərkib hissələri arasında əlaqə yaradır fikri də səhvdir. Əlaqəni pozan cümlədir. Altına xətt çəkilmiş hissədəki fikir nəyi ifadə edir? Burada balıq qulağının şərhi verilmişdir. Altına çəkilmiş hissə budur. Deyir balıq qulağı, yəni mollyuskların çanağı boynuzcuqdan və əhəng daşından ibarət müdafiə təbəqəsidir. Cavabımız da bu olacaq ki, həmin çərçivədəki sözü şərh edir. Düzgün cavabımız budur. Yəni balıq qulağının mənasını açıqlayır. Mətnin tərkib hissələrini əhatə edən plan bəndləri tərtib edin. Giriş, əsas və nəticədən ibarət plan yazmalıyıq. Mətnin girişinə nəzər salsaq, birinci abzasdır girişimiz və burada görürük ki, balıq qulağını taparkən bizdə hansı təəssüratlar oyanır? Deyir, insan xatirələri canlandırır, sanki bu romantik və qayğısız günlərin ömrünü uzadar və biz buradan belə bir plan yaza bilərik ki, balıq qulağının insanda oyatdığı təəssüratlar. Bunu plan kimi yaza bilərik. Daha sonra əsas hissəmiz genişdir. Göründüyü kimi 2, 3, 4-cü abzasları əhatə edir və biz burada balıq qulağından gələn səslər haqqında müxtəlif fərziyyələr görürük. Ona görə belə bir plan yaza bilərik ki, balıq qulağı haqqında olan fərziyyələr və yaxud da hansısa bir üçüncü abzasa aid bir plan yaza bilərik. Aparılan eksperimentlər, balıq qulağı haqqında aparılan eksperimentlər, daha sonra yaza bilərik ki, idmançının təcrübədən keçməsi, bu hissəyə aid bir fikir götürüb yaza bilərik və s. Nəticə hissəmiz isə sadəcə bu abzasdır. Burada da yazıb ki, bir stəkanı yaxud elə ovucularımızı qulağımıza tutmaqla da dəniz səsinə bənzər səslər eşidə bilərik. Əlbəttə, bunu balıq qulağı ilə etmək daha maraqlıdır. Ona görə də bəşəriyyət yaratdığı əfsanəyə inanmağa davam edir. Yaza bilərik ki, bəşəriyyətin yaratdığı əfsanə və yaxud da dənizin səsinə bənzər səsləri eşitməyin digər yolları. Bunları da nəticə hissəsinə yaza bilərik. Mətnə istinad etməklə alimlərin bütün fərziyyələri mübahisəsiz doğru olur hökmünü təkzib edən, yəni səhv olduğunu sübut edən fikir yazın. Alimlərin bütün fərziyyələri mübahisəsiz doğru olur. Bu yanlış fikirdir mətnə əsasən. Çünki mətndə biz görürük ki, balıq qulağı haqqında müxtəlif fərziyyələr irəli sürür və bu fərziyyələrdən birincisi elə bu hissədə biz görürük ki, öz reallığını tapmır. Burada yazıb ki,
Təcrübə zamanı heç bir fərq hiss olunmur. Yəni idmançı ilə normal insan arasında heç bir fərq yox idi. Deməli, belə bir əsaslanma da verə bilərik ki, mətndə balıqlar haqqında bir neçə fərziyyələr irəli sürür. Hətta biz onlardan birincisinin yanlış olduğunun, yəni real olmadığını, reallıq tapmadığının şahidi oluruq. Deməli, heç də alimlərin bütün fərziyyələri gerçəklik demək deyil.